Ümumiyyətlə, meyit tapılmamışdan qabaq həmin günü Lətif qardaşına zəng edib ki, birinci xanım, Mehriban xanım Əliyevadan məktub telegram gəlib, meyidin tapılmasına dair axtarışla bağlı telegram gəlib, Şərifə zəng edib, bu işin içində də var ifadəsində. Yəni, meyit tapılmamışdan az bir iki gün qabaq, artıq nənəsi tərəfindən deyim, ya bilmirəm kim tərəfindən isə məktub yazılıb ki, bizim uşağı tapmaqdan maraqlı deyirlər. Bu kimi bildiyim, bu kimi məktublar yazılıb. Tovuz rayonu Dondarquşçu kəndində baş vermiş, azyaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun məhkəmə prosesi davam etməkdədir. Keçən proses zamanı maraqlı açıqlamaları ilə diqqəti cəlb edən İlkinin qardaşı Adil Süleymanov Kanal 13-ə müsahibə verib. O, müsahibəsi zamanı Nərminin qətlində əli olan kənd sakinlərindən birinin keçmiş polis rəisi Şirzad Əskərovla yaxın münasibətinin olduğunu bildirib. Ondan sonra Mehriban xanım Əliyevada ciddi tapşırıqlar verilib və uşağın tapılmasının haqqında tapşırıqlar verilib. Və meyit həmin məktub gələn gündə meyit tapılıbdır. Çünki tapşırıq verilib, polis rəisi də artıq üzə çıxartmalıdır. Və meyit tapıldıqdan sonra cənab prezident də fərman verdi 3 gün müddətinə qatil tapılsın. Bunlar mənim bizim gəldiyimiz qənaətimiz budur ki, artıq heç vaxt düşünürəm ki, bunlar əslində cənab prezident fərman verəndən sonra bu əvvəldə qatil tapılmalıdır. Tapmaq da çətin deyil əslində. Çünki özləri təsəvvür edin, bu əgər faktik olaraq qatil əllərindədirsə və qatil onların tanışıdırsa və onu qorumaq niyyətindən edirsəsə, düşünün, onu üzə çıxartmayacaqlar ki. Və prosesdən halı olduqları üçün günahsız olaraq ilkini qurban seçərək öz cinayətlərinin üstünün örtbasdır eləmək üçün və cənab prezidentdə artıq məruz etmədilər ki, qatil kimdir, qatil tapmışıq artıq. Yəni, bir güllüklə sanki 5-6 işlərini həllədilərlər. Həm öz qatilini müdafiə elədilər, cinayətkarı azadlıqla saxladılar, günahsız bir insanı həbs etdilər. Bunların hamısı onun göstəricisidir ki, o qatili yaxşı bilirlər. Qatili bilmədiyi halda bu addımı atmazdılar. Niyə ilkin, məhz ilkin? Bundan da bağlı bəzi argumentlərimiz var. İstiqamət olaraq kənddən argumentlərimiz var bundan da bağlı. Kənd sakini var, bir nəfər ciddi adamlardan biridir. Müştərək olduğunu, polis rəisindən müştərək olduğunu biz artıq onu da aydınlaşdırmaq üzrəyik. Əslində, yenə deyirəm, niyə məhz ilkinin seçilməsini bunlar daha yaxşı, daha dəqiqdir. Amma bizim gəldiyimiz qənaətlərdə əlbəttə ki, öz cinayətlərini örtbasdıq eləmək üçün belə bir ağır cinayət törədən şəxslər istənilən halda ilkin deyil, istənilən şəxsi tutmaq iqtidarındadırlar. Bunlarda heç də hər hansı mərhəmətçisi yoxdur onlarda. Amma ilkin subaydı, ilkin tam bunların parametrlərinə uyğun gəlir, ilkin evli deyil, məsuliyyət tabiçiliyində heç bir ailəsi yoxdur və bunların istədiyi parametrə tam uyğun gəlir. Çünki Arif əmisi də şəxsən özü kənddə də dəfələrlə deyib, polis rəisi məndən soruşub ki, kənddə sizin ətrafınızda tam uyğun subay insan varmı? O da deyib, bəli, burada bir nəfər qadın var, onu deyib, bir nəfər də ilkin deyib ki, subaydır. İlkin də xarakterini artıq özünüz görmüşsünüz. Çox da açıq, insanlara açıq olmayan insandır. Sakit təbiətli bu şəkildə insandır. Yəni, bu da tam olaraq parametrləri tam olaraq polis rəisinə uyğun gəldiyini düşünürük və ona görə də artıq bəlkə də öz aləmlərinə mərhəmətli olaraq ilkin seçiblər ki, başqası bu şəkildə ilkinlə nəsələrini bağlasınlar. Amma bizim bildiyimiz bir şey var, haqq uğrunda, ədalət uğrunda. Biz, mən belə deyim, keçən dəfə bir dənə insan hüquqları müdafiə edən bir şəxs var, biz onunla söhbət edərkən. Mənim şəxsin öz dilimdən çıxan belə bir söz oldu ki, qardaş, mənim yaşlı atamanam var. Mən onlar bu dünyadaykən biz çalışdıq ki, inşallah haqq ədalət öz yerini tapsın. Onlar ilkinin azadlığını bu dünyadaykən görsünlər. Çünki həyat belədir, yəni. O mənə bir söz dedi ki, yəni, qardaş, sən onu düşünürsən, mən isə ilkini düşünürəm. Necə olar ki, bir insanın azadlığını əlindən alsınlar? Haqsız şəkildə, günahsız şəkildə. Yəni, biz bunu bilərəkdən, biz bu günləri, bizim tək mən deyiləm, biz ilk olaraq mənim yaxın qohumlarımdan bir-iki nəfər də biz etdə səslənir. Bizim arxada artıq bu prosesləri hazırlayan, araşdıran, sağ olsun, qohum əqraba, kənd camaatı, bizdə buna görə böyük dəstək verirlər. Bizim bildiyimiz bir şey var.
haqq və ədalət uğrunda mübarizəmizi aparırıq. Və bunun üçün də əlimizdən gələn nə varsa edəcəyik. Sonunda belə ölüm olsa belə, bizi öldürsələr belə, aradan götürsələr belə və başqa nə istəsələr belə. Çünki bizim bir dənə məqsədimiz var, haqq ədalət ortaya çıxsın.